Salam hörmətli tamaşaçılar. Kanal 13 İnternet Televiziyasının efirində gizli məqamlar verişinin növbəti buraxılış efirdədir. Bugün sizinlə tanımış ictimai siyasi xadim, publisist Mehriban xanım və onun Milli Şuradan çıxarılması məsələsini müzakirə edəcəyik. Buna görə də Mehriban xanımın özü bugün studiyamızın qonağıdır. Mehriban xanım, xoş gəlmişsiniz. Xoş gördük. Bugünkü görüşümüz biraz fərqlidir. Adətən, belə deyim də, insanları daha çox hansısa məsələyə münasibət bildirir. Təbii ki, bugün də münasibət var, amma bugün biraz sizin hansısa bir vaxtı ilə, belə deyim də, özünüzün sevə-sevə qoşulduğunuz və bir prosesə apardığınız bir siyasi hərəkətdən deyək, ictimai bir hərəkətdən deyək, kənarlaşdırdılar. Mehriban xanım, bunlara təbii ki, danışacaq, amma ilk öncə məlumat verir. Ümumiyyətlə, Milli Şuraya necə qoşuldu? Siz yəni ora hansı ümidlərlə getmişdiniz və belə deyim, ümumiyyətlə, o barədə biraz əvvəl məlumat verin, sonra gələrik məsələyə. Təşəkkür edirəm ilk növbədə Rafiq bəy məni bu söhbətə dəvət etdiyiniz üçün və bu sualları verdiyiniz üçün. Həqiqətən bugün ictimaiyyətin diqqətində olan bir məsələdir. Sualınıza uyğun olaraq mən başlayayım ictimai Milli Şuranın yaranmasından kiçik bir tarixçə danışım. Bildiyiniz kimi İctimai Palatadan sonra, İctimai Palata 2010-cu ildə parlament seçkilərindən sonra formalaşdı. Müəyyən parlamentin yenidən seçilməsi ilə bağlı, saxtakarlığın çox böyük müstəvidə olması ilə bağlı bir ictimai qurum oldu. Burada ümumiyyətlə keçmiş namizədlər iştirak edirdi. Yəni, seçkidə haqqı hüququ tapdanmış bir çevrə bir araya gəlmişdi. Siyasi partiyalar və ictimai təşkilatlar eyni zamanda fərdlərin bir birliyi idi. Bundan sonra artıq 13-cü il gəlirdi və 13-cü il prezident seçkisi idi. İctimai Palatanın 2 ildən çox bir fəaliyyətindən sonra artıq yeni bir dönəm başlamışdı və yeni dönəm yeni bir format istəyirdi. Artıq yeni dönəmə İctimai Palata formatı ilə, yəni parlament seçkilərindəki haqsızlıqları, ədalətsizlikləri aradan qaldırmaq üçün yaranmış bir format ora uyğun deyildi. Yəni, bu köynək bu bədənə dar gəlirdi, belə ifadə eləsək. Ona görə yeni bir situasiya yaranır və yeni format tələb olunur və bu arada Milli Şura ideyası ortalığa çıxdı. Biz İctimai Palatada həmin məsələni çox müzakirə elədik. Xatırlayırsınız, həmin dönəmlərdə bu Rusiyada Milyarderlər İttifaqının yaranması, ümumiyyətlə o ideya, Milyarderlər İttifaqının yaranması Azərbaycan cəmiyyətinə çox güclü təsir elədi. Azərbaycan cəmiyyəti Rusiyanın burada dəyişikliklər istədiyini, mesaj kimi istədiyinə bir mesaj kimi bunu algıladı. Ki, yəni, Rusiya burada dəyişiklik istəyir və Rusiya güclü bir dövlətdir, Rusiyanın gücü çatar, Rusiya dəyişiklik eləsin, Rusiya dəyişikliyə təkan versin. Əlbəttə, bu mənim anlamıma görə belə bir fikrin ictimailəşməsi və ictimai rəydə ciddi amilə çevrilməsi Azərbaycan xalqının və Azərbaycan cəmiyyətinin böyük faciəsi idi. Çünki Rusiyanın Azərbaycanda maraqları hər kəsə bəllidir. Əlbəttə, məsələn, bir kəndli insan, ictimai-siyasi proseslərdən, dünyanın baş gərdişindən xəbəri olmayan bir insan düşünər ki, Rusiya gəlsin, hə, bizə yardım eləsin, biz bugün pis günündəyik. Amma fəlakət önündə idi ki, ictimai-siyasi elitada buna məqbul baxırdı. Yəni, 100-100 deyə bilmərəm məqbul baxırdı, amma böyük bir hissəsi buna məqbul baxırdı. Kim gəlir gəlsin? Ona görə idim ki, o vaxt bəlkə də biraz qabağa gedirik, amma Milli Şurana biraz da Rusiya ilə əlaqələndirilir o vaxt, Rüstəm İbrahimbəyov məsələsində və digər məsələlərdə. Bəli, Rüstəm İbrahimbəyovun məhz bu milyarderlər ittifaqına, o çevriyə bağlı olması, Rusiya vətəndaşı olması, ümumiyyətlə, Azərbaycan qəzetlərində bildiyiniz kimi böyük davalar açılmışdı ki, bu Rus proyektidir, bu Rusiya proyektidir. Bu söhbətlər, bu ictimai müzakirələr, yəni bu ictimai rəy, Rusiya, ictimai palatada çox ciddi şəkildə müzakirə olunurdu. Çox ciddi. Məsələn, mənim o vaxt mövqeyim bundan ibarətdir ki, idi ki, bu məsələni ciddi şəkildə araşdırmaq lazımdır. Çünki biz tarixdə, yəni ictimai palata olaraq tarixdə Nəriman Nərimanovçuluq müstəvisində qala bilərik. Azərbaycanın səadəti Rusiya ilə birlikdədir. Belə bir şüarın
müstəvisində qala bilərik. Amma biz, şəxsən mən bilirəm ki, Azərbaycanın fəlakəti Rusiya ilə yaxınlaşmaqdadır və birlikdədir. Azərbaycan, Azərbaycanın bütün fəlakətləri Rusiya ilə bağlıdır. Rusiyanın bu ölkəyə gətirdikləri və bu ölkədən qapıb oğurlayıb apardıqları böyük bir tədqiqat obyektidir. Təəssüf ki, hələ belə tədqiqatlar yoxdur. Yəni, amma bir... Siz bilirsiniz, mən bu fikri burada deyim, bəlkə ilk dəfə ağlıma gəlir. Yəni, ictimai rəydə bir zorakılıq var. Bunu bilirsiniz. İctimai rəy bəzən zorakı olur. Bəzən sənə, sən həqiqəti bilirsən. Amma ictimai rəy bu cürdür və xüsusilə siyasətçilər, ictimaiyyətçilər ictimai rəyə biraz tabi olmağa çalışır. Çünki tabi olmazsa, əleyhinə gedərsə, İctimai rəy onu daşqalaq eləyəcək və həmən damğalayacaq. Sən dəyişiklik istəmirsən və bizdə çox dəbdə olan bir şey var, filan kəs hökumətə işləyir. Dəyişiklik istəmirsənsə, hökumətə işləyirsən. Amma hansı dəyişiklikdən söhbət elə o gedir? Rusiyanın bir daha gəlməyindən mi? Sərhədlərimizi götürməyindən mi? Ordusunu bura yeritməyindən mi? Bu dəyişikliyi təbii ki, istəməz. Ağlı başında olan heç bir insan, yəni vəziyyəti bilən, keçmişi, tarixi, milli kimliyi və tarixi kimliyi olan bir insan bilirsiniz ki, bunu istəməz. Çox uzaqlara getdik, siz yardımcı bir sual verərsinizsə, biz daha yaxına gələrik. Ümumiyyətlə, Milli Şuranın yaranmasından danışırdınız və o ideyaya gəldiniz ki, yəni Milli Şura artıq formalaşmağa başladı və sizin orada, belə deyim də, mövqeyiniz nə idi və gözləntiniz nə idi Milli Şuradan ki, qoşulduğunuz proseslərə? Biz İctimai Palatada var idik və biz Milli Şuranın demək olar ki, formalaşmasında bir işçi qrup fəaliyyəti göstərirdik. Milli Şuraya böyük yaxın oldu. Bilirsiniz ki, 2013-cü ilin əvvəlində, prezident seçkiləsi ilinin əvvəlində artıq bu proses başladı, hərəkətə keçməyə başladı. Namizəd olaraq, prezidentliyə namizəd olaraq, yəni bir tərəfsiz bir ziyalı olsun Rüstəm İbrahim Bəyevin üzərində dayanıldı və bu proses bu şəkildə getdi. Yəni, insanlar çox ümidli idilər, o vaxt ki, Rusiyanın dediyim kimi davranışları. Amma sonradan vəziyyət dəyişdi. Bilirsiniz ki, Putin hərbi gəmi ilə Azərbaycana gəlişi, ondan sonra hansısa anlaşmalar, Milyarderlər İttifaqının artıq Putinin nəzdindəki mövqeyinin biraz dəyişilməsi və gözdən düşməsi. Mehriban xanım, nə yaxşı, belə deyək, siz deyirsiniz ki, məsələn, Putinin, belə alqılamaq olar ki, yəni Putinin proyekti idi, əslində o milyarder ehtimak. Mən nə yaxşı sonradan biraz arxaya çəkildilər, Azərbaycana münasibətdə biraz, belə deyim də, yəni Rusiya o qədər də belə aktiv olmadı siz dediyiniz kimi, hansı ki dediyiniz kimi əvvəl daha aktiv başlamışdılar. İctimai rəy bu barədə belə deyir. Mənim məsələ məlimdə elə ciddi bir faktlar yoxdur, mən bundan ispat eləyim ki, Putin gəldi Azərbaycandan, nə aldı, nə apardı, ona görə sakitləşdi. Bu barədə mən deyə bilmərəm. Amma İctimai rəy bunu deyir ki, Putin ala bilmədiyini, bu Milyarderlər İttifaqı filanlar da hamısı bir hədə amilləri idi. Putin ala bilmədiyini həmin dönəmdə aldı. Bu aldığının nədən ibarət olduğunu da bəzən mətbuat yazır, bəzən insanlar danışır. Və ondan sonra bu məsələdən geri durdu. Və hətta bu məsələnin dağılması üçün, Milli Şuranın hədəflərinin dağılması üçün yardımlar etdi. O yardımlar nədən ibarət idi? Rüstəm İbrahim Bəyevin ölkəyə Azərbaycana gəlməsinin qarşısı alınması, onu vətəndaşlıqdan çıxarılmaması, bu məsələlərin, bu prosedurların uzadılması filanı. Bax, bu məsələ artıq Putinin özünün qurduğu planın pozulmasına səbəb oldu. İctimai rəy bundan ibarətdir. Əlbəttə, ictimai siyasi proses bilirsiniz ki, altında minlərlə sirlər yatır və biz onlardan xəbərdar olmuruq. Beləcə, Milli Şura yarandı. Milli Şura Azərbaycan... Bilirsiniz, o dönəmdə vəziyyət necə idi? Hər hansı bir partiyanın və yaxud bir ictimai figurun Milli Şurada olmaması böyük ictimai qınaq məsələsi idi. Çünki Milli Şuraya ictimaiyyət artıq bir xilas kimi baxırdı. Milli Şura gəlir və siyasi adamlar deyil, ictimai bir figur burada namizəddir, prezident olacaq, nə bilim nə. Amma elə o cürdə sonra artıq parçalanmalar başladı. Yox, parçalanma olmadı. Prezident seçkisinə qədər proses çox gözəl getdi, hətta ideallaşdı. Deməli, düşünürəm ki,
Rüstəm İbrahimbəyovun Azərbaycana buraxılmaması, yəni Rüstəm İbrahimbəyovun Azərbaycana gəlməsi ilə bağlı o prosedurlar, Rusiyada olan o prosedurlar, Azərbaycan ictimai siyasi elitasının da deyim, yaxud elə cəmiyyətin də xeyrinə oldu. Yəni, cəmiyyət bu proyekti elə bil ki, o deməli, kölgədən çıxarıb, mən ona kölgə deyirəm və bunun altından xətt çəkirəm. Çünki ola bilər dediklərimizin bunun Rusiya proyekti olması ilə bağlı 100% qərar vermək də çətin məsələdir. Dediyimiz kimi, əlimizdə heç bir amillər yoxdur. Biz ancaq siyasi situasiyaya görə, baş verən hadisələrə görə yozumlarımızı ifadə edirik. Təbii ki. Deməli, bu İbrahim Bəyevin ölkəyə buraxılmaması deməli, Azərbaycanı öz başına çarə qılmağa, çevrəni bizim çevrəmizi öz başına çarə qılmağa sövq elədi. Və bu nə oldu? Bu, Cəmil Həsənlinin sədr seçilməsi və prezident seçkilərində. Yəni, belə bir nəticə gəlmək olar ki, belə deyim də, yəni artıq Milli Şura, belə deyim də, Azərbaycan normal siyasi mübarizəyə başladı. Bəli. Heç bir kənar xarici təsirdən asılı olmayaraq. Bəli, mən belə düşünürəm. Cəmil Həsənlinin Milli Şuranın sədri olması ilə və prezidentliyə namizəd olması ilə bağlı o məsələn bitdi artıq. Hı-hı. Rus proyektidir, filandı, nə bilim nədir bu məsələ, bunlar bitdi və bu artıq Azərbaycan proyekti oldu. Bundan ötürü həm o beynəlxalq proses də bunu apardı, yəni Hı-hı. Rusiyada və Azərbaycanın içərisində və Rusiyada olan məsələlər də bunu apardı və eyni zamanda Azərbaycan siyasi elitasının da buna çox ciddi səyləri oldu. Bəli, bu bir Azərbaycan proyektinə çevrildi və ondan sonra da seçkilərdəki vəziyyəti bilirsiniz nə oldu, necə oldu. Yəni, çox gözəl, çox yüksək səviyyəli bir seçkilər keçirildi. Demək olar ki, ictimaiyyət bu prosesdə iştirak elədi. Demək olar ki, çox maraqlı bir şahə qalxma oldu ictimai siyasi həyatda. Seçkilərin nəticəsi də bəlli, buyurun. Mehriban xanım, seçkilərin nəticəsi təbii ki, məlumdur. Bir söz deyim sizə. Yəni, sonra Milli Şura, amma elə bil ki, sanki biraz, belə deyim də, yəni, necə deyim, əvvəlki, bu, yəni, seçki ilə mi bağlıdır? Yəni, sanki o qədər aktivlik deyil, yəni, o seçki dövründəki aktivlik, insanların istədiyi kimi toplaşması, birləşməsi və nə baş və müəyyən ayrılmalar baş verdi orada? Bilirsiniz, əslində Milli Şura, mənim düşüncəmə görə, mən bu təkliflərimi də vermişdim, Milli Şura seçkidən sonra, prezident seçkilərindən sonra fəaliyyətini dayandırmalı idi. Buna səbəblər çox idi. Səbəblərdən biri o idi ki, artıq seçki ərəfəsi proses yox idi, proses bitmişdi. Deyilmi? Bu birinci və çox ciddi bir amildir. Yəni, Milli Şuranın yaşaması üçün o proses lazım idi. Çünki o proses doğurmuşdu Milli Şuranı. Əgər yoxdursa, bu nədir, nəyə lazımdır? İkincisi, proses bitdikdən sonra orada olan partiyaların çoxu getdi, çıxdı. Üçüncüsü, ictimai xadimlər, planlar, yəni ora birləşən insanlar, gələn insanların əksəriyyəti kənarlaşdılar. Və orada bir müddət oranı AXCP müsavat partiyalarının orada qalmağı onu oranı saxladı. Az müddət. Bu da yanlış idi. Onlar əvvəldən oturub bir qərar verməli idilər. Və mənim də o vaxt təklifim bundan ibarət idi ki, artıq Milli Şura bir hərəkət olaraq fəaliyyətinə nöqtə qoymalıdır, bunu bəyan eləməlidir və bir institut kimi 2013-cü ilin seçkilərində iştirak etmiş Milli Şuranın tədqiqatı ilə məşğul olmalıdır. Və yaxud beynəlxalq ölkələrə araşdırmalar, seçkin nəticələri, saxtakarlıqla bağlı sənədlər göndərən, bu məsələlərə izah eləyən bir institut, kiçik bir institutda tədqiqat institutuna çevrilməlidir. Artıq bu hərəkət deyil, bu hərəkət ola bilməz. Çünki burada yoxdur o məsələlər. Məsələn, mən bugün AXCP ilə müsavat arasında olan o ayrılmaların səbəbləri, o qarşı durmalarla bağlı çıxış eləməyəcəm, danışmayacağım. Çünki bu partiyaların öz, düzdür, mənə də aid, hər birimizə aid, çünki biz o prosesdə olmuşuq və o camiyədə iştirak eləmişik. Hər birimizə aid bir məsələdir. Amma qoy bunu özləri izah eləsin. Çünki hərəsi daha dolğun hər bir tərəf izah eləyir. Mehriban xanım, amma zaman-zaman yəni, bunu hər hansı formada səslandı, yəni Milli Şuradan müəyyən ayrılmalı. Amma sizin biraz Milli Şuradan ayrılmağınız, belə deyim, daha kənarlaşdığımız biraz spesifik oldu. Bəli. Yəni, sanki siz
Mən belə başa düşürəm, oranın koordinasiya mərkəzinin üzvüdür. Ümumiyyətlə Milli Şuranın əsas idarə edici koordinasiya mərkəzidir. Başqa ali orqanı varmı? Yəni qurultay deyək, ümumi yığıncaq deyək. Və orada ümumiyyətlə üzvlüyə qəbul və yaxud üzvlükdən kənarlaşdırma prosesləri necə həyata keçirilir ümumiyyətlə? Və sizin belə deyim də kənarlaşdırmağınız səbəbini demirəm, amma ümumiyyətlə kənarlaşdırmağınız prosedur baxımından necə həyata keçirilmişdir? Demək, ilk növbədə mən onu deyim ki, mən niyə Milli Şurada qaldım? Niyə Milli Şurada? Proses axı bitdi. Mən də onun tərəfdarı idim ki, Milli Şura artıq fəaliyyətini bitirməlidir. Amma Milli Şura adı ilə o prosesin müəyyən bir hissəsi davam elədi və mən oradayım. Siz mənə sual verə bilərsiniz ki, axı siz bunu başqa bir təklif verirsiniz və bu təklifdə amma burada varsınız. Bunun səbəbi ondan ibarətdir ki, baxın, hər kəs tərk elədi, çox adamlar tərk elədi, çox az azlıqda qaldı Milli Şura və sonuncu Musavat tərk elədi. Bununla da bağlı bilirsiniz, böyük ictimai söhbətlər, skandallar, qarşı durmalar, nə bilim, çox şeylər yazıldı. Mən bu məsələyə çox elə yaxın getmək istəmirəm. Mənim həmişə Musavatla da normal münasibətlərim olub, AXCP ilə də normal münasibətim olub. Sadəcə mən Musavat gedirsə mən oradan getməli deyildim. Baxmayaraq bütün xoş, normal münasibətlərimə təqdir eləyirəm o partiyanın bütün fəaliyyətini. Burada qalmağa qərar verdim. Əgər bir iş görəcəksə, nəsə bir araşdırmalarımız planımız olacaqsa, burada qalaq. Və burada fəaliyyətimi davam elətdirdim. Uzun müddət bu cür yürüdü. 13-cü ildən sonra bilirsiniz, artıq 3 il keçib. Demək olar ki, 2 il mən bu prosesin içərisində iştirak elədim. Amma son 1 ildə artıq iştirak eləmədim. Çünki Milli Şura bilirsiniz nəyə çevrilmişdi? Biraz daralıb, dairə daralıb. Yəni, partiyalar yox, çox belə əvvəlki genişliyində deyil. Əvvəl 100-100-dən çox təşkilat orada təmsil olunurdu. Daralıb və artıq bu bəlkə də təbii olaraq və məcbur olaraq burada bir komanda kimi fəaliyyət göstərir. Bir komanda kimi. Yəni, burada artıq biraz ifadə azadlıqları kısılır. Və siz də o komandanın üzvü deyilsiniz və yaxud deyildiniz. Yox, mən o komandanın üzvü ola bilmirəm, ola bilmərəm. Yəni, oxurda mən oxumuram. Mən biraz sol oxuyanam da, bilirsiniz. Yəni, fərdəm, heç bir partiyanın üzvü deyiləm. Mən deməli, belə biraz qeyri-müəyyən vəziyyətdə qaldım. Yəni, komfortumu itirdim. Çünki orada hər kəs eyni söz deyir, eyni mıxa döyürlər, mən nala döyürəm. Mən o cür düşünmürəm. Çünki artıq yaşımız o yaş deyil, bizim artıq hədəflərimiz bəllidir. Mən öz adıma deyirəm ki, mənim hədəflərim bəllidir. Mən yeni davalar açmaq durumunda deyiləm. Kiminsə düşmən olduğu ilə düşmənçilik eləmək istəmirəm. Vur deyəndə vur, bu sözü çox ifadə eləyirəm, görünür bunun kəşfində məmnunam, özümdən razıyam. Vur deyəndə vur, dur deyəndə dur biri deyiləm, heç kimin tətikçisi deyiləm. Mən özüm istədiyim, bildiyim, anladığım səviyyədə öz mübarizimi aparım və sizinlə də bir yerdəyəm. Saygı duyuram fəaliyyətinizə, ona görə sizinlə bir yerdəyəm. Siz mənim bu tipimi qəbul eləmirsinizsə, artıq bir yerdə olmağınızın anlamı yoxdur. Və qəbul eləməyə bilərsiniz, amma artıq buna açıq şəkildə etiraz edirsinizsə, deməli, tamam, iş bitmişdir. Deməli, mən orada olmalıyım. Və bir il bundan əvvəldən bu günə qədər, bu o qərarın verildiyi günə qədər mən artıq ora getmədim. Səs elə müsahibə falan da vermədim. Belə sizin kimi dostlar söhbət eləyəndə ki, oradasız mı səbəbləri açıqlayırdım, deyirdim. Amma ora getmədim və sonunda da sizin verdiyiniz suala qayıdıram ki, sonunda bu xəbəri oxudum. Bu xəbəri oxudum və çox da gürültü ilə bir 40 dənə saytda mən rast gəldim az qala bu xəbərə. Kimi Mehriban Vəzir Milli Şuradan çıxarılmışdır. Çünki ilk dəfə idi belə bir hadisə baş verirdi. Mən çox təşkilatlardan bir geniş yazı yazmışdım, bilmirəm ki, rast gəldiniz yoxsa yox. Çox təşkilatlardan çıxarılmışam. Bəzilərindən çıxarılmışam, bəzilərindən getmişəm, bəzilərində başqa, bəzilərində təşkilat özü dağılıb gedib sıradan çıxıb. Mən ona görə sual vermək istəyirəm ki, proses olaraq düzgünmü qiymətləndirir sizin Milli Şuradan çıxarılmağınızı? Yox, bilirsiniz, birinci proses mürəkkəbdir. Baxın, Milli Şura məni qınıyır ki, niyə bu şəbəkədən olan məktubu
Deməli, siz bilirsiniz, kənara çıxartmışsınız, bəli, bəli. İşin içindəsiniz. MHŞT koalisiyasında baş verən ümumi yığıncaqla bağlı, oradan gedən, Milli Şuraya gedən bir hesabatın, bir raportu mənə rast gəldi. Çünki mən hələ də Milli Şurada o şəbəkənin üzvüyəm. Bəli. Mənə rast gəldi və mən o şəbəkədən o məktubu gördüm ki, o məktub o şəbəkəyə aid deyil. Milli Şura aid deyil. Çünki Milli Şura heç vaxt məni qınaya bilməz ki, mən Milli Şuranın iç işləri ilə bağlı nəyəsə başqa bir şəbəkəyə göndərmişəm və yaxud açıqlamışam. Bunu deyə bilməz, çünki belə bir fakt yoxdur. Ən qədər və içəridə qalan o qədər müzakirələr olur. Birinci, bu Milli Şuranın iç işlərinə aid deyil. İkinci, bu göndərən adamın, Oqtay Güləliyevin həyatına, şəxsi fərdi həyatına aid deyil. Bu kimə aiddir? Bu birbaşa koalisiyaya aiddir. Rafiq bəy birbaşa sizə aiddir, mənə aiddir. Bizim kimi o koalisiyanın üzvlərinə aiddir, deyilmi? Bizim burada üstümüzə bir ağır bir böhtan qoyulur. Və mən bu məktubu oxuyanda elə şoka düşdüm. Bu nə deməkdir? Və burada deyilir ki, 50 plus 1 ilə biz koordinasiya koalisiyanın şurasını ələ götürdük, keçirdik. Monitorik qrupunu ələ keçirdik. Yəni. Biz qalib gəldik. Hökumətin qoyduğu xərclədiyi 400 minə baxmayaraq biz qalib gəldik. Darmadağın elədik, nə bilim, nə elədik. Və mənim suallarım da oldu. Siz bilirsiniz o prosesi. Mən bu məktubu qoydum şəbəkiyə, koalisiyanın şəbəkəsinə və keçmiş koordinatordan izahat istədim. Kim alıb bunu? Bu 400 mini kim alıb? Kim yeyib? Kim xərcləyib? Bu bizim niyə bizim kölgəmiz? Bunun kölgəsi niyə bizim vicdanımızda qalmalıdır? Mən bu yükü niyə daşımalıyam? Əlbəttə, mən Milli Şuranın iradını qəbul edirəm. Etik deyil. Buradan bu məktubu götürüb, bu məktubu bura yerləşdirmək etik deyil. Bunu bir irad olaraq, onlar məni dəvət eləyib, bir izahat istəsəydilər və bunun düzgün olmadığını... Mən ona geri gəlmək, siz çıxarılan vaxt, hətta bir zəng, e-mail, hansısa bir əlaqə, siz dəvət olundunuzmu və sizdən bir, belə deyim də, dırnağı içərisində deyirəm, iraq olsun, müttəhəm kimi bir son söz işlənildi mi siz? Sizdən? Nə ön söz, nə son söz, hətta mən Milli Şuraya məktub yazdım ki, bəli, belə bir iş olub, mən bu məktubu götürüb koalisiyanın şəbəkəsinə qoymaq zorunda qalmışam. Çünki bu məktub Milli Şuranın işinə də aid deyildi, Oqtay bəyin özünə də aid deyildi. Bu, birbaşa koalisiyanın. Bu barədə mənim izahatımı istəyərsinizsə, mən Milli Şuranın koordinasiya mərkəzinə bu barədə izahat verə bilərəm. Məktub yazdım, göndərdim. Və 2 saat sonra mən xəbəri oxudum. 2 saat sonra xəbəri oxuyanda artıq ikinci bir məktubu yazdım ki, mən bu məktubu oxuyanda sizin qərarınızdan xəbərim yox idi, bütün qərarlarınızı anlayışla yanaşıram. Yəni, belə demək olarmı ki, yəni, belə deyim də, əslində qəbul elədiniz ki, belə, o qədər də sizə belə fərq eləmədi, ya vaxt necə? Bilirsiniz, çox da fərq eləmədi də deyə bilmərəm, fərq elədi də deyə bilmərəm. Bir neytral durumdayam. Sadəcə sanki prosesə tamaşa edirəm. Özümə tamaşa edirəm əvvəlcə ki, mən buna necə reaksiya verirəm. Sonra da görürəm ki, mən sadəcə müşahidə edirəm prosesləri. Yəni, dərin bir tənəzzül yaşayım, yaxud böyük bir... Niyə? Əlbəttə, dediyim kimi, Milli Şura məni dəvət edib bildirsəydi ki, bunu düz eləməmişsəm, mən bu iradı qəbul edərdim. Deyərdim ki, siz haqlısınız, mən bunu düz eləmədim. Və prosedur baxımından, bu, tutalım, Milli Şuranın filan əsasnaminə filan bəndinə ziddi. Bəli. Amma mən hansı şəraitdə bu xatanı törətdim, tutaq ki? Mən bu pozuntunu hansı şəraitdə elədim? Burada böyük bir çevrənin üstünə böhtan atılır və sizə yalan məlumat verilir. Bu şeylərin heç biri olmuyor. Bu şeylər yalandır. Və mən izahat istəyirəm. Koalisiyadan izahat istəyirəm, hökumətdən izahat istəyirəm. 400 minə hara xərcləmişsiniz? Bu izahatı Milli Şura istəməlidir. Bu izahatı Milli Şura tələb eləməlidir. Həm koalisiyadan tələb eləməlidir, həm hökumətdən tələb eləməlidir ki, bu vətəndaş cəmiyyətinin başına nə oyun açırsan sən? Milli Şura bu qədər pul xərc, niyə pul xərcləmişsən, kimə xərcləmişsən və bu koalisiyanı sən niyə özünə tərəf çəkmək istəyirsən? Məntiq varmı burada? Məntiq var, Milli Şura bunu istəməlidir. Milli Şura bunu istəyəni sırasından xaric eləyir. Bax, burada məntiq pozulur. Siz də mənlə bir yerdə, siz mənə o iradı bildirərək ki, bu düz olmadı.
bunu bildirərək mənim fikrimi dəstəkləməliydiniz ki, bəli, biz də qoşuluruq o suallara. Bu nə korrupsiyadır? Vətəndaş cəmiyyəti niyə bu vəziyyətə düşür? Amma siz məni oradan çıxardırsınız və izah edirsiniz ki, bəli, biz bunun bu fikirlərin dəstəkləyirik. Bəli, bizim təsirimiz olub koalisiyanın şurasının seçilməsində. Amma halbuki qaydalara görə belə seçkilərdə partiyalar, siyasi çevrilər iştirak eləməməlidir. Hərəkatlar iştirak eləməməlidir. Hərəkatlar və siyasi çevrilər belə şey, belə prosesdə vətəndaş cəmiyyətinin seçimində iştirak eləyəndə təbii ki, onlar çoxdular. Mən bu məsələni bir məsələ ilə müqayisə edirəm. Baxın, biz seçkiyə girmişik. Mən özüm parlament seçkisində iştirak eləmişəm. Siz də qaydaları gözəl bilirsiniz və elə mənim seçki prosesimdə gözəl iştirak eləmişsiniz. Bir qaydalar müəyyən olunub. Bu qədər maliyyə istifadə oluna bilər, deyilmi? Bəli, bəli. İstəyir prezident seçkisində, istəyir parlament seçkisində. Onu aşarsansa artıq bu pozuntudur, deyilmi? Bəli. Baxın, bizdə bu seçki önü prosesdə pozuntu var. Deməli, tək-tək fərdlərin elə bir gücü yoxdur, nüfuzu var. Məsələn, orada çox nüfuzlu sahənin nüfuzlu mütəxəssisləri var ki, fərddirlər, onların arxasında nə siyasi partiya var, nə də ki, hərəkat var. Nə də dəstə var. Onlar seçilmirlər. Amma bu işə dəxli olmayan adamlar seçilir. Çünki bunu hərəkatlar və partiyalar tənzimləyir öz çevrələrinin gücündən. Deməli, aşırı gücdən istifadə olunub. Biz ədalətsizlik deyəndə bunu nəzərdə tuturuq. Və buna, bilirsiniz, vətəndaş cəmiyyətinin... Amma onlar da deyirlər ki, səs almışıq da biz. Yəni, insanlar səs veriblər. Bəli, onda belə çıxır ki, bir parlamenta namizəd, tutaq ki, 5000, 50000 manat xərcləməlidir namizədlik dönəmində, amma 50 milyon xərcləyir. Bunun üstü açılanda onu parlamentdən xaric edirlər, deyilmi? Demək, bunun üstü açılıb. Siz 50000-dən deyil, 50 milyondan istifadə eləmişsiniz. Siz oradakı ictimai nüfuzunuzdan deyil, böyük bir partiyaların, siyasi çevrələrin və hərəkatların gücündən istifadə eləmişsiniz. Bu pozuntu deyilmi? Qaydalara görə bu pozuntudur. Müasir qaydalara görə. Amma hansısa formada Mehriban xanım, Milli Şura, yəni belə deyilir, Oqtay Gülalıyev xaricində, yəni kimsə demir ki, biz dəstək vermişik oradakı proseslərə. Onda məni niyə çıxardır? Onda niyə mənə dəstək vermir ki, bəli, biz Mehriban vəziri dəstəkləyirik, bu 400 min hara xərcləyib, kim alıb, kim yeyib? Niyə qoymursunuz vətəndaş cəmiyyəti müstəqil olsun? Hökumət vətəndaş cəmiyyətini ələ keçirmək üçün resurslarını xərcləyir. Bizə bu sirdir. Müxalifət də resurslarını xərcləyir vətəndaş cəmiyyətini ələ keçirmək üçün. Mən nə deyirəm, biz nə deyirik? İmkan verin, bu müstəqil olsun. Bunun müstəqil olmasında dövlətimizin inkişafına faydası var. Bunun müstəqil olmasında cəmiyyətimizin inkişafına, proseslərin, demokratik proseslərin sürətli getməsində faydası var. Niyə hökumət və müxalifət istəmir ki, vətəndaş cəmiyyəti müstəqil olsun? Mənim etirazım bunadır. Mehriban xanım, bugün bir məqam var, iki sual qalır, vaxta da az qalıb, yəni onu aydınlıq gətirmək istəyir. Və çox siz ittiham olunuz, bax, bugün də mətbuatı hələ də bu məsələ gedir, bu saat hal-hazır ki, mətbuatda darsın, baxmayaraq ki, 20 gündən artıqdır, vaxt keçibdir. Amma yəni, sizin daha çox bax, hökumətlə işləməkdə belə-belə susanılırsınız. Yəni, sanki bu prosesdə, belə deyim də, bir hökumət yönümlü bir addımlar var idi və siz də o tərəfdə durmuşsunuz. Və elə bir, sanki cəhbə ikiyə bölünüb də, var tutalım, müstəqil, özü müstəqil adlandıranlar və müxalifət düşüncəlilər və eyni zamanda hökumət yönülər. Və siz hökumətlə birlikdə suçlanılırsınız. Bilirsiniz, birinci bu suçun yayanların özlərinin avtobioqrafiyasına bir fikir verin. Onlar harada hansı işbirliklərinə gediblər və öz təşkilatlarını nə şəkildə dağıdıblar? Nələr eləyiblər bu cəmiyyətə? Birinci, onların avtobioqrafiyasına fikir verin. İkincisi, baxın, mən ortaya bir şey qoyuram ki, hökumət 400 mini hara xərcləyib? Hökumət bu 400 mini kimə verib? Əgər mən hökumət ittiham eləyirəmsə bu məsələdə, bu onda necə hökumətlə işbirliyinə getmək olur? Bilirsiniz, bizim cəmiyyətdə qəribə bir kompleks var. O kompleks nədən ibarətdir? Birinci, o kompleksin kökləri var. Məsələn, mən bir jurnalistin, bir hörmət elədiyim bir jurnalistin yazısında belə bir şey oxudum ki, mən deyir ki, Rus səfiri ilə söhbət elədim. O mənə belə bir şey söz dedi ki, biz milli müxalifətin hakimiyyətə gəlməsinin qarşısını bir dəfəlik almışıq. Və onun gözündə deyir, elə bir nifrət var idi. Deyir, mən həyatım boyu o nifrətə rast gəlməmişdim.
Bunu niyə burada deyirəm bu sözü? Bu Rusiyanın Azərbaycan demokratik qüvvələrinə münasibəti və bizim iqtidarla bir yerdə bu çevriyə tutduğu divan hamımıza bəllidir. Burada insanları satın aldılar, insanlar xəyanət elədi, insanlar acından öldürdülər ki, ölkədən qaçsın. Çox zülümlər elədilər insana və bu çevrə dağıldı, bu çevrəni dağıtdılar. Bu çevrənin böyük əksəriyyəti, bu çevrədən bugün heç 10% qalmayıb. Və bu qalanların da əksəriyyəti bir kompleks yaşayır. Böyük əksəriyyəti kompleks yaşayır. Çünki nə vaxtsa iş birliyində olublar. Və onlar elə bilirlər ki, onların ağlına gəlmir. O kompleksləri onları qoymur, ağ düşünsünlər ki, bir insan müstəqil hərəkət eləyə bilər. Bir insan müstəqil etiraz bildirə bilər. Çünki o komplekslər var, axı, iş birliyində olublar. Uzun müddət bəzi şeylər eləyiblər. Cəmiyyət bunu bilir. Və bu səbəbdən onların ağlına gələ bilmir ki, Mehriban bunu müstəqil olaraq eləyə bilər. Mehriban müstəqil olaraq etiraz eləyə bilər. Özləri müstəqil olaraq hərəkətlər, addımlar atmayıb. Mehriban xanım, Milli Şuranın üzvlərindən də bir neçəsi demişdi ki, yəni prosedur baxımından düzgün həyata keçirilməyib Mehriban xanımın Milli Şuradan çıxarılması. Demək, çox hörmətli professor Hacı Baba Əzimov ilk olaraq bu məsələni diqqətə gətirdi və etirazını bildirdi ki, burada nizamnamə pozuntusu var. Bilirsiniz ki, Milli Şuranın ilə nizamnaməsinin əsasına ümumiyyətlə bu işləmə sənədlərini də o özü hazırlayıb. Yəni, Milli Şuranın koordinasiya mərkəzi heç kimi oradan çıxara bilməz. Hətta bunu biraz da obrazlı ifadə elədi ki, bu heç kimin dükanı deyil ki, biznesi deyil ki, oradan kimisə çıxardasınız. Bu işi ancaq Milli Şuranın ümumi yığıncağı, ali orqan bilirsiniz ki, ümumi yığıncaqdır. Ümumi yığıncaq eləyə bilər. Yəni, bu özü də bir prosedur, amma onlar belə izah eləyirlər ki, ümumi yığıncaq öz səlahiyyətlərini orta vaxtlarda, işlək vaxtlarda koordinasiya mərkəzinə verir, ona görə bunu eləyə bilər. Əlbəttə, hər şeyi yozmaq olar, hər şeyi. Amma təbii ki, burada bir nizamnamə pozuntusu da var. Sadəcə, bir məsələ məni maraqlandırır. Nədən bu qədər ajiyataja düşdülər? Nədən bu qədər ajiyataja düşüb məni oradan çıxartdılar? Halbuki, məni orada saxlayıb və mənimlə bir yerdə bu mübarizəni aparmalıydılar. Deməli idilər ki, gəlin bir məsləhətləşək və gəlin bir yerdə hökumətdən sual verək, cavab istəyək. Bu 400 min hara xərclənib, nəyə olub? Amma tamamilə əksin oldu, bu da mənə də biraz maraqlı gəldi. Mehriban xanım, çox sağ olun gəldiyinizə görə bütün suallarımızı aydınlıq gətirdiniz. Bir daha təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bununla da gizli məqamlar verilişinin növbəti buraxılışı başa çatdı. Sağ olun, növbəti verilişimizdə görüşənə qədər.